Salam, axşamınız xeyir olsun müəllimlər. Sınaq 9.4-ü izahını göndərmişdim. İndi sınaq 9.5-i izahını verirəm. Ondan sonra keçirik canlıda suallar işləyəcəyik. Amma bu sualların izahı bitəndən sonra bağlayacağım, başqa canlı açacağım. Yəni linkini qrupa göndərəcəm. Deməli canlıda suallar işləyərik. Morfoloji təhlilindən bağlı, biraz da sintaktik təhlilindən bağlı. Aha. Deməli, sınaq 5-in izahını verməmişdim, qrupa göndərmişdim, cavablarını da göndərmişdim. Bərabər şəkildə izahına başlayaq. Deyir ki, sual işarəsinin yerinə yazılmalıdır. Burada nə var? A, I, O və U. Bunlar necə saatlərdir? Qalın saatlərdir. Deməli, E variantı yazılmalıdır. Bir də cavab olacaq E bəndi. Keçirik ikinci suala. Nə deyir? Nümunədə zərfin hansı məna növü işlənmişdir deyə bizdən soruşur. Qəlbim sızılardı birdən. Sən dərsə gəlməyəndə. Bizə nə deyir? Zərf deyir. Bizə zərf deyir. Nitq hissəsi. Qəlb isim. Sızlamaq feil. Sən əvəzlik. Dərs isim. Gəlməmək feil. Nə qaldı? Birdən. Bir-birdən. Bir-birdən. Deməli, bu nə olacaq? Birdən. Zərfin hansı məna növü işlənmişdir deyir. Qəlbim sızlardı birdən, anidən, anidən. Məllim, durğu işarələri ilə olsa yaxşı olardı, mümkünsə. Bəli, burada cavab olacaq, yaxşı məllim, durğu işarələri ilə olar. Təz hərəkət zərfidir, anidən, birdən. Sonra keçirik, üçüncü suala nə deyir? Gizlədilməyibdir sözünün, deməli, tərkibində işlənmişdir deyə bizdən soruşur, tərkibində. Giz deyə bir şey yoxdur. Gizlə, gizləmək. Gizlətmək. D-dan sonra maq artıra bilirəm. Deməli, leksik şəkildir. Gizlədilmək. Mə, inkar. İb, nəqli keçmiş zaman şəkildir. Dir, şəxs xəbərli şəkildir. Kök, 2 dənə leksik. 1, 2, 3 dənə qramatik. Kök, 2 leksik, 3 dənə qramatik. Üstə cavab olacaq. C bəndi məlumdur. Aha, qeşəm. Sonra keçirik dördüncü suala. Deyir ki, bəstəboy sözünün fonetik xüsusiyyətlərinə bağlı şərtə fikir veririk. Doğru fikirləri. Bəstəboy necə tələffüz olunur? Bəs, də, boy formasında tələffüz olunur. Doğrudur. İndi bizdə doğru. Deyiliş yazış fərqlənir. Bəli. Fərqlənir. Deyiliş yazış fərqlənir. Bəli. Sonundakı samitin qarşılığı yoxdur. Sonundakı samit hansıdır? Y. Qarşılığı yoxdur. Niyə yoxdur ki? İş vardır. Deməli, bu səhvdir. Ahə qanına tabi deyil. Çünki qalın və incə saatlər var. Üç doğrudur. Sözdə bir kar samit var. B, cingiltili. T, D-yə çevrildi. Samit deyilsə tələfsə baxıram. D, cingiltili. B, cingiltili. Y. Bir dənə qaldı S. Bir dənə kar samit işlənib. Doğrudur. Saatlərdən biri qalın, qapalı, dodaqlanandır. Saatlərdən biri qalındır. Qapalı deyil, axı açıqdır. Deməli, 5 kəsərdir. Ona görə də cavab olur 1, 3, 4. 4-də cavab olacaq. A bəndi məlumdur. Geçək, geçək müəllimlər. Sözlərdən hansı digərləri ilə eyni köklü deyil, digərləri ilə eyni köklü deyil. Baxaq görə bu hansıdır? Yaş, yaşıd, eyni yaşda insan ömrünün mərhələsi. Yaş, bir yaş, beş yaş, yaşamaq, yaşayış. Bu da düzəltmədir, bu da düzəltmədir. Yaş ismindən söhbət gedir. Yaş, yaş üstə gəlir, yaş qocalıraq. Yaşamaq, bu da. Sonra yaş, yaşlanmaq, burada da yaş, insan ömrünü, yaş amonimdir də, bir sulu nəm bu formada, bir də ki insanın ömür mərhələləri, 1 yaş, 2 yaş, 3 yaş, 5 yaş, bunların hamısındakı A, B, C, E bəndlərindəki yaş insan ömür mərhələləridir və düzəltmə də eyni közlüdür, amma D bəndi yox, yaşdan yaşarmaq, sulu nəm formasında, ona görə də bu digərləri ilə eyni közlü sayılmır, 5-də cavab olacaq D bəndi.